Salam şaglar. Bu gün sizə 3-cü sinif namazov qiymətləndirmə testlərindən səhifə 40-ın izahını verəcəm. Bölmə 2, test 20. Min dairəsində toplama. Yeni onluq və yüzlük yaranan hal. Tapşırıq nömrə 1. 328 + 199 + 225 toplama əməlində təkrliklərin cəmində neçə onluq yaranar? Baxaq. Misalımızı yazaq. 328 + 199 225 Uşaqlar, bütünlükdə bu ədədləri toplamaq lazım deyil. Bizə deyir ki, təkliqlərin cəmindən neçə onluq yaranır. Bizə yalnız və yalnız bu təkliqlərin cəmi lazımdır. 8-in üzərinə 9 17. 17-nin üzərinə də 5 22 2 yazırıq. 2 yadda. Diqqət edin, mən 2-ni hara yazdım? Onluqların sırasına. Yəni onluqlara əlavə etdim. Neçə onluq yarandı? İki onluq yarandı ki, biz onu onluqlara əlavə etdik. O zaman b bəndidir 2. Tapşırıq nömrə 2. 3, 7, 2 rəqəmlərinin hər birindən yalnız bir dəfə istifadə etməklə yazılan ən böyük üç rəqəmli ədədlə 189-un cəmini tapın. Baxaq, ən böyük yazırıqsa, deməli böyük rəqəmləri qabağa yazacağıq. 7 böyük olduğu üçün qabağa, 3 üç sonra, 2 isə ən kiçik olduğu üçün arxaya yazırıq. Neçə aldıq? 732 və bu ədədlər 189-un cəmini soruşur. 189-u toplayaq. 9 ilə 2 11 1 yazırıq. 1 yadda. 8 ilə 3 11 1 də yadda. 12 2 yazırıq. 1 yadda. 7 ilə 1 8 1 də 9. 921. Düzgün cavab olacaq A bəndi. 921. Tapşırıq nömrə 3. Hansı fikir doğrudur? 326 197 6 ilə yəqin üç yazırıq bir yadda. 9 ilə 2 11, bir də yadda 12 2 yazırıq bir yadda. 3 ilə 1 4, bir də yadda 1. 523. 523 ədədində 500lük, 20-luq, 3 təklik var. Burda nə deyir? 500lük, 10-luq, 3 təklik. Deməli səhvdir, çünki burda 20-luq var. Görürsüz 20-luq var. Bu isə deyir 10-luq. Deməli bu səhvdir. Bizdən doğru olanı soruşur. İndi isə digər məntəri hesablayırıq. 7-nin üzərinə 7, 14, 4 yazırıq, 1 yadda. 8-lə 1 9, 1 də yadda 10, 0 yazırıq, 1 yadda. 2-nin üzərinə 4, 6, 1 də yadda 7. 704. Baxaq B bəndinə. 700-lük, 10-luq, 4 təklik. Bizdə isə 700-lük, 0 onluq, 4 təklikdir. Deməli bu da düz deyil, minus qoyuruq. C bəndini hesablayaq. 7 ilə 6 13, 3 yazırıq, 1 yadda. 8 ilə 5 13, 1 də yadda, 14, 4 yazırıq. 1 yadda, 3 ilə 4 7, 1 də yadda, 8. 843 ədədində 800-lük, 40-lıq, 3 təklik var. Baxaq, 800-lük, 40-lıq, 3 təklik. Deməli düzgün olan hansı bətdir? C bəndini götürəcəyik. Tapşırıq nömrə 4. Mağazada günortaya qədər 196, günortadan sonra isə 248 şişə mineral su satıldı. Bundan sonra mağazada 268 şüşə mineral su qaldı. Əvvəldən mağazada neçə şüşə mineral su var idi? Suallar satılıb, bir də mağazada qalıb. Satılanlarla mağazada qalanı toplasaq, təbii ki, mağazada olan şüşələrin sayını tapa bilərik. Hamsını yığaq toplayaq. Yəni 196 bir satılıb gün ortaya qədər. Gün ortadan sonra 248 satılıb. Mağazada da qalıb 268. Hamsını topluyorum. 6 ilə 8 14 üzərinə də 8 gəlsək 22. 2 yazırıq, 2 yadda. 6 ilə 4 10 üzərinə 9 gəlsək 19, 2 də yadda 21. 1 yazırıq, 2 yadda. 2 ilə 2 4 üzərinə 1 5, 2 də yadda 7. 712. B bənd olacaq. 712. Tapşırıq nömrə 1. 289 ədədini özündən 2 yüzlük, 1 onluq 7 təklik çoxluq ədədlə toplasaq neçə olar? Baxaq. 289 ədədini yazaq. Bununla toplayacağıq. Bu ədədi özündən 200-lük, 50-lük, 7 təklik. 200-lük, 50-lük, 7 təklik 257 eləyir. 289-un üzərinə 257 gələcək. 200-lük, 50-lük, 7 təklik olan ədəd 257-dir. 9 ilə 7 16 6 yazırıq. 1 yadda 8 ilə 5 13, 1 də yadda 14, 1 yadda. 2 ilə 2 4 1 də yadda 5. 546. Bax bu ədədlə toplayacağı 289 ədədini. 546 yazaq. Toplayaq. 9 16 15 5 yazırıq. 1 yadda 8 ilə 4 12, 1 də yadda 13, 1 yadda. Yer yadda 5 ilə 2 7, 1 də yadda 8. 835. Varmı belə cavab 5-də? Bəli, A bəndə olacaq. Tapşırıq nömrə 6. 298 + 176 = kvadrat. 276 + 199 = üçbucaq olarsa, kvadrat + üçbucaq cəmini tapın. Tapaq. Əvvəlcə kvadratı tapaq. Yəni 298 + 176 8 ilə 6 14, 14 yazırıq. Bir yadda 7 ilə 9 10 6 1 də yadda 17 7 yazırıq. Bir yadda 2 ilə 1 3 1 də yadda 4. 470dür. 474. Deməli kvadratımız 470-dir. İndi isə üçbucaqı hesablayaq. 276 * 199. Toplayaq. 9 ilə 6 15 5 yazırıq. Bir yadda 9 ilə 7 16 1 də yadda 17. 2 ilə 1 3 1 də yadda 4. 475. Bu isə üçbucaq. Üçbucaqın qiymətini də tapdıq. İndi bizdən soruşur ki, üçbucaqla kvadratın cəmi neçə edər? Biz də bunu tapaq. Yəni 470 4-nə 475-i toplayacağıq. Toplayaq. 9 aşağı, burdan 4 yazırıq, 1 yadda, 8, 1 də yadda 9. 949 cavab olacaq. 949 B bəndidir. Tapşırıq nömrə 7. Bostandan birinci gün 275 kq, ikinci gün isə bundan 69 kq çox pomidor yığıldı. İki günə nəcisə kq pomidor yığdılar? Baxaq. Birinci gün nə qədər yığıldı? Bunu yazaq. 275. Bu məlumdur. İkinci günü tapmalıyıq. İkinci gün isə pondan 69 kq çox pomidor yığılıb. Yəni 275 ədədindən 69 kq çox olan ədədi tapmalıyıq. Üzərinə gəlməyək. 9 ilə 5 14 4 yazırıq bir yadda 6 ilə 7 13 bir də yadda 14 4 yazırıq bir yadda 2 bir də yadda 3 344. Deməli ikinci gün 344 kq pomidor yığılıb. Cəm soruşur. 2 gündə birlikdə o zaman 2 günü toplayaq. 1-ci gün məlum idi, 2-ci gündə tapdıq ki 344 kq. Burdan 9 aşağı, 7 ilə 4 11 bir yazırıq bir yadda, 3 ilə 2 5 bir də yadda 6. 619 varmı belə cavab C bəndində. Tapşırıq nömrə 8. B < 398 müqayisəsini ödəyən ən böyük üç rəqəmli cüt ədədlə rəqəmləri cəmi 6 olan ən kiçik üç rəqəmli ədədin cəmini tapın. Müqayisə ifadəmizi yazaq. B < 398 Yəni B-ni yerində olan ədədi soruşur. Baxırıq ki, söhbət 398-dən kiçik olan ədədlərdən gedir və bunların ən böyüyü və cüt olması lazımdır. Biz baxırıq, 398-dən kiçik olan ədəd ədədlərin ən böyüyü 397-dir. Ancaq 397 tək ədəddir. Ona görə də bir addım da düşürük aşağı, 396-nı götürürük ki, cüt olsun. Deməli, bu müqayisəni ödəyən ədəd 396 ədədidir. Bu ədədlə rəqəmləri cəmi 6 olan ən kiçik üç rəqəmli ədəd. Ən kiçik deyirsə qarşısına 1 yazırıq. Və ortaya 0 yazaq. Sonra isə 5 yazaq. Fikir verisiz 1 ilə 5 edər 6. Yəni rəqəmlərin cəmi 6 edir. Toplayaq 5 ilə 6 11 bir yazırıq. Bir yadda. 9 üstün 0 9, bir də yadda 10 0 yazırıq. Bir yadda. 3 ilə 1 4, bir də yadda 5. 501 Deməli, 8 nömrəli tapşırığın cavabı olacaq 501. Tapşırıq nömrə 9. Cədvəldə verilənlərə görə m + n cəmini tapın. Toplama əməlidir, tapaq m və n-in qiymətini, daha sonra isə cavabları toplayaq. 178-lə 298-i toplayacaq. Onlarla da m-i tapacağıq. 298 bundan e-ni tapacağıq uşaqlar. 178-lə 179-u toplayıb 79-u toplasaq e-nin qiymətini tapacayıq. Toplayaq. 8-lə 8 16, 6 yazırıq. Bir yadda 9-la 7 16, bir də yadda 17, 7, 7 yazırıq bir yadda. 1-lə 2 3, bir də yadda 4. 470 8-ə 9 17, 7 yazırıq bir yadda. 7 ilə 7 14, bir də yadda 15, 5 yazırıq bir yadda. 2 bir də yadda 3. 357. Və biz tapdıq ki, 476 M-in qiymətidir, 357 isə N-in qiymətidir. Bizdə isə M və e N-in cəmini soruşur. Baxın, indi bunları toplamalıyıq. Toplayaq. 6 ilə 7 13, 3 yazırıq bir yadda. 7 ilə 5 12, bir də yadda 13, 3 yazırıq bir yadda. 4 ilə 3 7, bir də yadda 8. 833. Deməli 9 nömrəli tapşırığımızın cavabı olacaq 833. Tapşırıq nömrə 10. Tapşırıq nömrə 10-da bizə bir-bir riyazi ifadə verilir və nəticədə biz a-nı, b-nı, c-nı tapmalıyıq və toplamalıyıq. Baxaq. 8-in üzərinə b gəliblər 7 elib. Baxırıq ki 7 8-dən kiçikdir. Deməli onluğu aşma halıdır. 8-in üzərinə neçə gəlsək 17 edəcək? 8-in üzərinə 9 gəlsək. Deməli B neçədir? 9. B-nin yerinə 9 yazaq. 8 ilə 9 17. 7 yazıblar uşaqlar, 1 yadda. Bax bura bir 1 yadda qoyuram. 8-in üzərinə 7 gəlsək 15 eləyəcək. 1 də yadda 16. 6 yazırıq, 1 yadda. Deməli A 7-dir. A-nın yerinə 7 yazırıq. 7-nin üzərinə 8, 15, bir də yadda 16. 6 yazırıq, 1 yadda. 2-nin üzərinə 5, 7, bir də yadda 8. Deməli C8-dir. C-nin də yerinə 8 yazırıq. Aha. İndi biz aldıq A7, B9, C8. Bunları toplayaq. 7-nin üzərinə 9, 16, 16-nın üzərinə də 8 gəlsək 24 edəcək. Deməli düzgün cavab 10-cu tapşırıqda neçədir? 24. Bunula da bugünkü izahımız bitdi. Sağ olun. Gələn izahlarda görüşənədək.